Mark Twain. Fərasətli oğlan. Tom Sawyer'in maceraları əsərindən. Tom, cavab vermiş. Çox qəribədir. Görəsən bu uşaq harda itib batıb? Tom, cavab gəlmiş. Polly xala gözlüyünü burnunun ucuna indirdi və onun üstündən bütün otağı gözdən keçirdi. Sonra gözlüyünü alnına qaldırdı. Onun altından otağı gözdən keçirdi. O bir dəqiqəliyə özünü itirdi. Sonra yavaşcadan dedi. Bir dayan, əlimə keçərsən. Sözünü qurtarmamış əyildi, döşəmə fırçası ilə çarpayının altını axtarmağa başladı. Orada pişikdən başqa heç bir şey çıxara bilmədi. Belə də uşaq olar, ömrümdə belə nadinc görməmişəm. O taybatay açılmış qapıya yanaşaraq kandarda dayandı və öz bostanını gözdən keçirdi. Tom orada da görünmədi. Onun arxa tərəfində yüngül bir xışıltı eşidildi. Dönüb baxdı. Qapıdan çıxıb əkilmək istəyən uşağın vaxtındaca aşırmasından yapışdı. Belədir ki, var. Ambara baxmaq heç ağlıma gəlməyib. De görüm, sən orada nə edirdin? Heç bir şey. Heç bir şey? Bir əllərinə, ağzına baxsana. Bu nədir belə? Bilmirəm, xala. Bilmirəm. Amma mən bilirəm. Bu mürəbbədir. Bildinmi? Mürəbbə. Çubuq yuxarı qalxdı. Deyəsən, bu cəzadan yaxa qurtarmaq mümkün olmayacaq. Xala, bir ora bax, o arxa tərəfdəki nədir? Xala özünü təhlükədən qorumaq üçün cəld geriyə döndü. Uşaq isə bir anda uca hasarı aşıb, gözdən itdi. Həmən gün Tom məktəbə getmədi. Öz vaxtını, necə deyərlər, çox gözəl keçirdi. Axşam yeməyinə yaxın evə döndü. Tomun kiçik, ögey qardaşı Sid ona tapşırılan işin hamısını görüb qurtarmışdı. Sid sözə baxan sakit bir uşaq idi. Tom axşam yeməyini yeyib və fürsət düşdüyücə qəddandan qən çırpışdırdığı müddətdə Polly xala ona cürbəcür ağıllı həm də hiləgər suallar yağdırırdı ki, bəlkə Tom çaşıb ağzından bir söz qaçıra. O Tomdan soruşdu. Tom, bugün məktəbdə sənə çox isti deyildi ki? Bəli, xala. Hə? Bəlkə çox isti idi. Bəli, xala. Hə? Bəs nə yaxşı çinmək həvəsinə düşmürsən, Tom? Tomun ürəyi qopdu. O nə isə bir iş baş verəcəyini hiss etdi. O şübhəli-şübhəli Polly xalanın üzünə baxdı. Yax, lakin elə bir şey görə bilmədi. Ona görə də dedi. Yox, xala, o qədər də ürəyim istəmədi. Polly xala əlini uzadaraq Tomun köynəyini yoxlayıb dedi. Hə, Tom, heç tərləməmsən. Tomun köynəyinin quru olub olmadığını bəhanə ilə yoxlaya bildiyini və bunun nə məqsədlə edildiyinin heç kəsin ağlına gəlməyəcəyini düşünmək ona ləzzət etdi. Lakin Sid məsələyə qarışdı. Mənə elə gəlir ki, siz onun yaxalığını ağ sapla tikmişdir. Amma indi tikişin sapı qaradır. Hə, əlbəttə. Mən ağ sapla tikmişdim, Tom. Lakin Tom söhbətin axırını gözləmədi. Özünü qapıdan bayıra salaraq qışqırdı. Yaxşı Sid, gör sənin başına nə oyun gətirəcəm. Hələ hava qaralmamışdı. Tomun qarşısında özündən azca böyük olan tanımadığı bir oğlan durmuşdu. Oğlan həm də yaxşı geyinmişdi. İşə bir bax, adi gündə o, yaxşı geyinmişdi. Lap qəribə idi. Onun başında təptəzə, yaraşıqlı şlyapa, əynində yaxası başdan başa
düymələnmiş bəzəkli mahud gödəkçə təzə şalvar var idi. Ayağına çəkmə giymişdi. Hətta boynunda al əlvan lentdən qalstuk da var idi. Tom şux giymiş oğlanın qarşısında özünü sındırmır, burnunu daha da dik tuturdu. Lakin öz yoxsul paltarı ona daha acınacaqlı görünürdü. Uşaqların heç biri dinmirdi. Biri yana bir addım attıqda, o biri də həmin dairədə yana bir addım atırdı. Onlar bir-birinin gözünün içinə baxaraq uzun müddət üz-üzə durdular. Nəhayət Tom dedi, İstəyirsən, səni möhkəmcə əzişdirim. Hünərin var, əzişdir. Ancaq bu, sən bacaran iş deyil. Dedim, əzişdirərəm, bil ki, əzişdirərəm. Əzişdirə bilməzsən, bilərəm. Yax, bilməzsən, bilərəm. Ağır bir sükür çöktü. Sonra Tom yenidən dilləndi. Hey, sənin adın nədir? Sənə borcu qalmayıb. İstəsəm, mənə borcu qalar. Hə, nə oldu? Bəs niyə vurmursan? Həşi, səndən vuruşan olmaz. Səndə o hünər anı. Deyəsən, baş apardın ha. Bir də səsin çıxsın, gör kərpiclə vurub başını necə əzəcəm. Bəs niyə əzmirsən? Əzərəm, canını da alaram. Deyirsən, amma yerindən tərpənmirsən. Sən dil pəhləvanısan. Bəs niyə vurmursan? Hə, qorxursan? Yox, qorxmuram. Lap elə qorxursan. Dedim ki, qorxmuram. Qorxursan. Nəhayət, mübahisədən qızışmış və qıpqırmızı qızarmış halda onlar bir-birini buraxıb yana çəkildilər. Tom ayağının baş barmağı ilə tozda cızıq çəkib dedi. Hünərin varsa, bu xəttdən bircə attım, bu tərəfə keç. Səni o qədər əzişdirərəm, öz adını da yadından çıxardarsan. Hə, de buyur görək. Yad uşaq o saatca xətti keçərək dedi. Hə, vur görüm necə vurursan. İtələmə, yoxsa bu saat payını alarsan. Görərik payımı necə verirsən. Hə, bəs niyə vurmursan? 2 sent ver, gör vururam yoxsa yox. Yad uşaq cibindən 2 iri qara pul çıxarıb istehza ilə Toma uzatdı. Tom yumruqla onun əlindən vurub pulları yerə saldı. Elə o saatca uşaqlar pişik kimi bir-birinə sarılaraq torpağın içində eşələnməyə başladılar. Onlar bir-birinin saçını yolur, paltarını cırır, üz gözünü cırmaqlayır, bir-birini yumruqlayırdılar. Birazdan qarışıqlıq keçdi. Məsələ aydınlaşdı. Çarpışma dumanı içərisindən Tomun yad oğlanı altına basıb kötəklədiyi aydınca göründü. Təz al, üzr istə, deyə Tom yumruqlarını yenə də işə saldı. Nəhayət, yad oğlan boğuq səslə Tomdan üzr istədi. Tom onu bıraxıb dedi. Bu, sənə dərs olsun. Bundan sonra bil ki, kimə əl qaldırırsan. Şux deymiş oğlan, paltarının tozunu çırpa-çırpa gedir, hıçqırıb burnunu çəkə-çəkə, gələn dəfə əlmə düşərsən, görsənin başına nə oyun gətirəcəm, deyə Tomu uzaqdan-uzağa hədələyirdi. Tom evlərinə çox gec qayıtdı. Səssizcə dırmaşaraq pəncərədən içəri girdikdə, Polly xalanın gizlənib onu güttüyünü gördü. Polly xala Tomun kostyumunun nə kökə düşdüyünü gördükdə, şənbə günü istirahətdən məhrum edərək ona ağır bir iş tapdıracağını özünə söz verdi. Şənbə günü gəlib çatdı. Tom əlində əhəng vedrəsi və uzun bir fırça səkidə göründü. O barını gözdən keçirdi. Sifətindəki şən ifadə yox oldu. İş çoxdur. Bəli, doğrudan da iş çox idi. Tom fırçanı əlinə alıb işə başladı. Bir az keçmiş, Ben Rogers küçənin tinində göründü. Tom hamıdan artıq onun istehzalarından qorxurdu.
Tom fırça çektiği yeri bir rəssam gözüyle nəzərdən keçirib, sonra ehtiyatla fırçanı həmin yerə bir də çəkdi və azca kənara duraraq öz işinə vüqarla tamaşa etdi. Ben dedi, "Hə, dost, deyəsən işləmək lazım gəlir, hə? İşlədirlər səni." Tom tez ona tərəf dönüb dedi, "Ben, hə, sənsən, heç gəldiyini görmədim. Bura bax, Tom, mən çinməyə gedirəm. Sən istəmirsən, hə, yox əşi, sən yəqin ki, işləyəcəksən, hə?" Tom diqqətlə Benin üzünə baxıb soruşdu, "Sən iş nəyə deyirsən? Səncə bu iş deyil, nədir, Tom?" Tom yenə də işini davam etdirərək etinasız cavab verdi, "Nə bilim, bəlkə işdir, bəlkə də iş deyil. Amma bircə onu bilirəm, bu Tom Sawyer'in ürəyindəndir. Əşi, burax görək, güya barı ağartmaqdan çox xoşun gəlir?" "Əlbəttə xoşum gəlir. Niyə də gəlməsin? Bizim kimilərinə barı ağartmaq həmişə qismət olmur." Bundan sonra iş sanki Benin gözündə dəyişib başqa şəkil aldı. O, alma gəmirməyindən əl çəkdi. Birdən o dedi, "Bura bax, Tom, ver biraz da mən ağardım." "Ben, Sən bacarmazsan, bu sənin işin deyil." "Nə danışırsan, Tom? Mən lap səylə ağardaram. Sən ver, bir təcrübə edeyim. İstəyirsən, Tom, almanın yarısında sənə saxlayım." "Yaxşı, nə deyirəm?" "Amma yox, Ben, yaxşısı budur, əl vurmayasan. Bilirsən, mən Polly xaladan qorxuram." "Tom, almanın hamısını sənə verərəm." Tom üzdən könülsüz, lakin ürəyində bərk sevinərək əlindəki fırçanı Benə verdi. Ben yorulub gücdən düşəndə isə Tom kağızdan düzəldilmiş köhnə bir kərpələng müqabilində növbəni Bill Fisher'ə satdı. Yorulmuş Fisher'i əvəz edən Johnny Miller Tom'a bir ölü siçovlu və ip verdi ki, siçovlun quyruğundan bağlasın, fırlatma asan olsun. Beləliklə saatlar ötür, uşaqlar bir-birini əvəz edirdi. Yoxsul, əmlaksız Tom gün ortaya qədər tamamilə varlanıb cah-calal içərisində idi. Yuxarıda saydığımız qiymətli şeylərdən başqa, onun 12 kürəciyi, gözə tutub baxmaq üçün göy butulka sınığı, heç bir şeyə açmayan açarı, bir parça təbaşiri, billur qrafin qapağı, bir gözü kör pişik balası ona verilmişdi. Əgər onun əhəngi qutarmasaydı, şəhərin bütün uşaqlarını müflis edəcəkdi. Axşam Tom Polly xalanın yanına gəldi. "Xala, mən indi oynamağa gedə bilərəmmi?" deyə ona baxdı. "Necə? İşini qutarmısan? Nə qədər ağartmısan ki?" "Hamısını, xala." "Tom, özündən söz düzəltmə. Mən belə şeyləri xoşlamıram." "Mən söz düzəltmirəm, xala. Hamısını qutarmışam." Tomun parlaq müvəffəqiyyəti Polly xalanı elə heyrətləndirmişdi ki, uşağın qolundan yapışıb düz ambara apardı. Ən iri almanı seçib ona bağışladı. Tom fürsət tapıb bir qoğal da çırpışdırdı.